Məktuba yazıblar ki, elə ki, imkan yoxdur. Yaxın gələcək, keçirəcək, yaxın baxacaq. Bu yaxın gələcək 2015-dən bitmir. Ev telefonlarının çəkilişində qiymətlər son 10 ildə xeyli aşağı düşsə də, ancaq əlçatanlıqla bağlı problem qalmaqdadır. Bakı Telefon Rabitəsi Məhdud Məsuliyyətli Cəmiyyətindən isə verilən məlumata görə, rabitə infrastrukturunun məhdud olduğu ərazilərdə əhalinin geniş zolaqlı telekommunikasiya xidmətləri ilə təmin olunmasına başlanılıb. Qurum tərəfindən bir sıra paytaxt ətrafı kəndlərdə və yaşayış massivlərində tətbiq edilən simsiz rabitə texnologiyası mərhələli şəkildə bir çox sakinin telekommunikasiya xidmətləri ilə təminatına imkan verəcək. İnfrastrukturun imkan verdiyi ərazilərdə isə telefon çəkilişi üçün dövlət rüsumu 30 manat təşkil eləyir. Çəkiliş 7 iş günü ərzində baş tutur. Sabit şəbəkə telefonlarından istifadəyə görə aylıq abunə haqqı əhali üçün 2 manat 50 qəpik, qeyri-əhali üçün isə 7 manat 60 qəpik təşkil eləyir. Orada xərclərin də, evə qədər olan xərclər də operator tərəfindən, yəni Bak Telekom, Az Telekom tərəfindən ödənilir. Yalnız evin daxilindəki xərclər, deyək ki, vətəndaş tərəfindən ödənilə bilər. 100 metrə qədər məsafə var ki, deyək ki, hansısa bir bəlli bir nöqtədən vətəndaşın evinə qədər. Bu xərc operator tərəfindən ödənilməlidir. Ümumiyyətlə, bu gün elə bir dövr gəlib çıxıb ki, ev telefonları lazımsız bir əşyaya çevrilib. Milli İnternet Forumunun prezidenti Osman Gündüz stasionar telefonların çəkilişi zamanı ən əvvəl ərazinin öyrənilməsinə ehtiyac olduğunu vurğuluyor. Çünki hal-hazırki tariflərlə mobil telefonla danışıq müəyyən hallarda ev telefonlarından ucuz başa gəlir. Mən düşünürəm ki, bu qurumlar ciddi bir monitoring aparmalıdırlar ki, mobil şəbəkənin əhatə olmadığı ərazidə doğrudan da bu telefona ehtiyac var və bunun üçün ciddi addımlar atılmalıdır. Bir proqram qəbul olunmalıdır ki, indiki zamanda telefon xəttinin olması, təbii ki, telefon xətti yoxdursa, orada internet də yoxdur, bu acınacaqlı bir halda yol verilməzdir. Ekspertlər stasionar telefonların vacibliyi ilə bağlı məsələyə yenidən baxılmasının ehtiyac olduğunu vurğuluyor.